Vətən müharibəsində şanlı zəfərin qazanılmasında müəllimlərin də rolu danılmazdır. Bədən tərbiyəsi müəllimi 27 yaşlı Ülvi Qurbanov savaşa müharibənin ilk günlərindən qatılıb. Heydər Əliyev adına hava limanında xüsusi təyinatlı dəstədə xidmət edib. Həmin müddətdə Polis Akademiyası Dövlət Təhlükəsizliyi Xidmətinin kurslarına qatılıb. Əldə etdiyi biliklər 44 günlük vətən müharibəsində köməyinə çatıb. Şuşada düşmənin önünü kəsən Qalib müəllimlə siz də tanış olun. Vaxt var idi, bu gördüyünüz bu dağlardan uşaqlar hamısı piyada gəliblər. Bu dağlarla keçə-keçə gəliblər, giriblər Hadrutun içərisinə. Elə həmin uşaqlar, bax bu uşaqlar Hadrutun alınmasına iştirak edənlər. Görüntülərə baxar-baxmaz, döyüşçülərin indi sağ olub olmaması ilə maraqlanıram. Bəli, hər biri savaşdan salamat, qalib qayıdıb, deyir Ülvi Qurbanov. Özü isə 44 günlük vətən müharibəsinin həm qalib döyüşçüsü, həm də müzəffər müəllimidir. Deyir ki, düşmənə elə bir dərs verdik. Çətin bir də bizi torpaqlarımızla imtihan edərlər. Fiziki bədən tərbiyəsi müəllimi işə qəbul zamanı da müsabiqədə ən yüksək nəticə göstərərək fərqlənməyi bacarıb. Müharibəyə könüllü yollanan müəllim Füzuli, Cəbrayıl, Hadrut uğrunda gedən döyüşlərdə iştirak edib. Hadrutda 6 gün mühasirədə qaldıqdan sonra xüsusi təyinatlı qüvvələrimizin hesabına xilas olub. Şuşa ilə Xan kəndini birləşdirən magistral yol var ki, biz sonuncu dəfə orada olduq. Biz yolu tam mühasirəyə götürdük. Heç bir erməni dəstəyinə qoymadıq ki, gəlib dəstək olsunlar özlərinə. Ondan sonra bizim xüsusi təyinatlı qüvvələrimiz də Şuşanı tam rahatçılıqla aldılar. Çünki onlara dəstək gedmədi. Həmin günlərdə aclıq, susuzluq, yuxu, qorxu nədir bilmirdik deyir. Artıq silah sursatın səsinə belə öyrəşmişdik. Minyamiotun səsindən hansı istiqamətə atıldığını, hara düşəcəyini də təxmin edə bilirdik. Məsələn, bu şəkil Hadrutda ağır döyüşdən bir neçə dəqiqə sonra çəkilib. Sizə adi bir foto kimi görünə bilər. Amma həmin vaxt orada yaralı əsgərlərin təxliyəsi aparılır, itkin düşənlərin olub olmadığı öyrənilirdi. Hər könüldə yeri olan müəllimin vətən müharibəsinə qatılması isə döyüşçülərə xüsusi motivasiya verirdi. Hərbidən təzə xidmətdən bitirmiş və yaxud da hərbidə həqiqi xidmət edən gənclər idi. Onlar biləndə ki, müəllimlər də hətta döyüşdə iştirak edir. Onlar üçün çox böyük ruh yaradırdı. Mən məsəl üçün rəhmətli komandirim dünyasını dəyişəndən sonra elə müəllim olduğum üçün çox sağ olsun uşaqlar. Bir çox hallarda mənim verdiyim, söylədiyim sözlərlə oturdular, durdular. Ülvi müəllim həm də aprel döyüşlərində şücayət göstərib. Üstəlik bayrağımızı təkcə döyüş meydanında deyil, idmançı kimi müxtəlif beynəlxalq arenalarda da dalğalandırmağı bacarıb. Güləş üzrə Avropa çempionu, karate üzrə dünya çempionatının bürünc medal sahibidir. Hazırda müəllimi olduğu məktəb rəhbərliyi də ondan çox razıdır. İdman müəllimi olsa da, şagirdlərin milli ruhda böyüməsi, vətənə, millətə layiqli övlad olması üçün əlindən gələni əsirgəmir. Hərbi vətənpərvər yarışlarda təşkil edir. Elə qalib ölkənin qalib müəllimi də məhz belə olmalıdır. Samri İbrahim qızı Ceyhun Hüseynli, İTV Xəbər.